Kəlbəcərdə minaya düşərək həlak olan Azərbaycan televiziyasının operatoru Siraj Abuşovun, Azərtacın əməkdaşı Məhərəm İbrahimovun nəşi yaxınlarına təhvil verilərək Bakı şəhərinə, Susuzluq kənd inzibati dairəsi üzrə nümayəndəsinin mavini Arif Əliyevin nəşi isə Göygöl rayonuna yola salınıb. Onların nəşi bir qədər əvvəl Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Gəncə şəhər şöbəsinə təhvil verilib. Media əməkdaşlarının və Susuzluq kənd inzibati dairəsi üzrə nümayəndəsinin mavinin nəşi burada müayinə edilib.